Marneuli bələdiyyəsinin Sabirkənd kəndinin ictimai məktəbində 9 aprellə həsr olunmuş tədbir keçirilib. Məktəb şagirdləri mövzu ilə bağlı mahnı və şeirlər ifa ediblər. Tədbirdə xüsusi qonaq kimi 9 aprel hadisələrinin iştirakçısı Leyla Vebxadze yer alırdı. O, bugünə həsr olmuş mahnı ifa etdi. Tədbirdə yerli özün idarə nümayəndələri də iştirak edirdilər. Onlar bir daha 9 aprel hadisələrini yad edərək şagirdlərlə birlikdə məktəbin həyətində ağac əkdilər. Saçarı skolaşı sadat mimdinare olsun. Bu tədbirdə 1989-cu il aprelin 9-unda baş verən hadisələri yada saldıq. 9 aprel günü həlak olmuş insanları yad etdik. Mən həlak olanların ruhları önündə baş əyirəm, müstəqilliyimiz üçün onlara minnətdarlığımı bildirirəm. "9 aprel ölkəmiz üçün faciədir. Faciə olması ilə birlikdə müstəqilliyimizin yazıldığı gündür. Sübh çağı Sovet İttifaqı silahlı qüvvələrinin bölmələri Tiflisdə mərkəzdə parlament binası yaxınlığında insan tələfatı ilə nəticələnən dinç aksiyanı dağıdıblar. Reyd nəticəsində 21 nəfər ölüb, yüzlərlə vətəndaş isə tərkibi naməlum qazdan zəhərlənib. Marneul de Sabirkənd məktəbində şagirdlərlə birlikdə həmişə yaşıl ağacları əkdik. Çox şadam ki, buradayam. Şagirdlər üçün məktəbdə gözəl şərait yaranıb. Rəhbərlik tərəfindən onlara dəstək var. Sakribulunun sədri Amiran Görgacı da tədbirə gəlib. Mən çox sevinirəm ki, şagirdlərin gürcü dilini, Gürcüstan tarixini daha yaxşı mənimsəmələri üçün hər cür imkan yaradılıb. Qeyd etmək istəyirəm ki, mahnını 4 nəfər ifa edirdik. Digər 3 nəfər artıq dünyasını dəyişib. Onlardan biri Donara Çıxadiyaşvilidir. Hansı ki, Marneulinin Serakvi kəndindən idi. Onun yaxınlarına demək istəyirəm ki, Donara çox yaxşı qız idi, mehriban dost idi. Allah ailəsinə səbr versin. Məktəbimizdə tədbir edirik. Hansında ki, 9 aprelə aid rəqslər, şeirlər və s. Biz heç vaxt 9 apreli unutmayırıq. 9 aprelə həsr olmuş tədbir keçiririk məktəbimizdən. Biz 9 apreli heç vaxt unutmayarıq. Bu tədbirdə isə uşaqlar şeirləri, rəqsləri və s. kimi şeylər olacaq. Mən də aparacağım. Gün 9 aprel idi, mən 7-ci sinifəm, mən mahnı oxuyurdum. Tədbir çox xoşuma gəldi. Yaşıllaşdırma aksiyasında məktəblilərlə birlikdə Marneuli bələdiyyəsinin meri Kənan Ömərov, Sakrebulonun sədri Amiran Giorgadze və Marneuli şəhərinin deputatı Vasil Xaxulaşvili iştirak edirdilər.